Ölkə Prezidenti İlham Əliyev tərəfindən vətəndaşlara göstərilən diqqət və qayğı Qazaxda da hiss olunur. Rayon rəhbərliyi tərəfindən sakinlərə olan səmimi münasibət, vətəndaşlara göstərilən qayğı, edilən müraciətlərə operativ şəkildə cavab verilməsi, vətəndaşların yaşadığı ünvandan asılı olmayaraq istəyinə əsasən yerində baxış keçirilməsi, qaldırılan məsələlərin həlli istiqamətində yerində tapşırıq verilməsi, Qazaxda vətəndaş amilinin daim diqqət mərkəzində olması deməkdir. Vətəndaşlara olan qayğının nəticəsidir ki, bugün hər bir Qazaxlı rayon icra hakimiyyətinin ünvanlanmış müraciətə, yazılan məktuba dəqiq şəkildə baxılacağına, həssaslıqla yanaşılacağına inanır. Musayev Elmar Nəğmətlioğlu, Qazax rayonu Çali kəndində yaşayıram. Mən bir neçə ildir təsərrüfatla məşğulam. Gül gələmidir, yəni bizim əkdiyimiz bu məhsul, xaricdən gələn məhsuldur. Yəni bu rayon yerlərində olur, dağlıq yerlərdə olur bu məhsul. Bizim bu məhsulun da yəni rayon yerlərində heç tanımırlar. Bunun satışı da Bakı şəhərindədir. Bizim bu təsərrüfatda su ilə bağlı problemimiz var idi. Rayon rəhbərliyinə biz müraciət elədik. Bir vətəndaş olaraq, bir sahibkar olaraq müraciət elədik. Bizim müraciətimizə həmən yerində baxıldı. Mən Qazax rayonunda da hiss elədim ki, bizim hörmətli prezidentimizin diqqət qayğısı bugün Qazax rayonunda da diqqətdədir. Mən öz təşəkkürümü bildirirəm cənab İlham Əliyevə.